Ötən gün səhər saatlarında havalimanı Mərdəkan yolunda 5 nəfərin ölümü ilə nəticələnən ağır qəzanın baş vermə anının görüntüləri yayılıb. Kadrlardan da göründüyü kimi Mərdəkan istiqamətində sürətlə hərəkətdə olan Mercedes markalı yük avtomobili 171 nömrəli müntəzəm marşrut xətti üzrə sərnişin avtobusuna çırpılıb. Hadisənin baş verməsinə yük avtomobilinin sürücüsünün sükan arxasında yuxulaması səbəb kimi göstərilir. Xatırladaq ki, qəza zamanı 5 nəfər həyatını itirib, 25-i yaralanıb.